Günəşli günlər insanların əhvalına da müsbət təsir bağışlayır və çox adam belə günlərdə açıq havada gəzməyə üstünlük verir. Bu, təbii ki, yaxşıdır, amma günəş şüalarının altında çox olmaq bizə necə təsir göstərir? Belə havalarda uzun müddətli günəş vannaları qəbul etmək təhlükəli deyilmi? Ümumiyyətlə, günəş şüaları bizə daha çox fayda yoxsa zərər verir? Sualların cavabları sizin üçün də düşünürük ki, maraqlıdır. Elə isə diqqət ekranlara. Axır günün hissələrinə, səhər-səhər o təzə çıxan vaxtından 3-4 saat müddətində faydalıdır. Gün batana qədər, həmin zaman çərçivəsində gün batana qədər zərərlidir. Faydalı yəqin. Günəş şüasının təsirində bir çox mikroblar məhv olur. Faydası odur ki, D vitamindir. Zərəri odur ki, dəri yanmaları və digər xəstəliklərə səbəb ola bilər, yol ola bilər. Bəs görəsən, məsələ ilə bağlı həkimlər nə düşünür? Günəş şüaları sağlamlığa faydalıdır, yoxsa zərərli? Günəş şüaları bizim bədən temperaturumuzu tənzimləyir, psixoloji durumumuzu müsbət yönə dəyişilməsini tənzimləyir, bədəndə D vitamini sintezini bərpa eləyir. Uzun müddət günəş şüası qəbul eləməyən insanlarda D vitamini çatışmazlığı olur. Bu da ən son halda sümükdə osteoporoz prosesinə və əzələ zəifliyinə səbəb ola bilir. Əfsus olsun ki, hazırda orqanizm üçün faydalı hesab olunan günəş şüalarını qəbul edəcəyimiz saatlar qısalıb. Mütəxəssislər bunu ekoloji şəraitin dəyişməsi ilə əlaqələndirir və xəbərdarlıq edirlər. Günün bilavaşda şaqili düşdüyü saatlarda açıq havada olmaq təhlükəli hesab oluna bilər. Çünki bu zaman ultrabənövşəyi şüaların daha çox olduğu saatlardır. Dəri xərçəngləri riskini və həmçinin mədə bağırsaq sistemimizdən və psixoloji sistemimizdən bağlı ciddi təhlükələrə səbəb ola bilər. Gün ərzində səhər saatlarında saat 9-dan saat 11-ə qədər, maksimum saat 12-nin yarısına qədər günəş şüası qəbul eləmək olar. Təxminən saat 5 radələrinə qədər günəş şüasından uzaq durmaq lazımdır. 5-dən 7-yə qədər yenidən günəş şüası qəbul eləmək olar. Mənfi təsirləri minimuma indirmək, günəşin zərərli şüalarından qorunmaq üçün daha nə edə bilərik? Şəhər sakinləri günəş şüalarından qorunmaq üçün hansı vasitələrdən istifadə edir? Eynəkdən istifadə edir. Günəşin belə pik həddə olduğu müddətdə evdə otururam. Həddindən artıq günəş şüaları xüsusilə yaşlı insanlar və azyaşlılar üçün təhlükəlidir. Hər iki kateqoriyaya aid olan insanlar qorunma vasitələrindən daha sıx istifadə edib maksimum diqqətli olmalıdırlar. Əgər günün şaquli düşdüyü saatlarda məcburi açıq havada olacaqsa da mütləq qoruyucu vasitələrdən istifadə eləməliyik. İlk öncə gözlərimizi qorumaq üçün eynəklərdən, hansı ki ultrabənövşəyi şüalar üçün filtrasiyası olan eynəklər və şüşə eynəklər olmalıdır. İkinci, SPF-li kremlər, 15-30-40 SPF faktorlu kremlərdə minimum istifadə eləmək lazımdır və geyimlərimizə diqqət göstərməliyik ki, bədən nahiyəmizi tutan və günəş şüasından maksimum bizi qoruyan açıq rəngli geyimlərə üstünlük vermək lazımdır. Günəş dünyadakı bütün varlıqlar üçün həyat mənbəyidir. O, müsbət yöndə ovqatımızı dəyişir, psixologiyamıza xoş təsir bağışlayır. Önəmli olan ondan düzgün istifadə etmək, eyni zamanda sağlamlığımız üçün hər hansı bir təhlükə yaratmasına yol verməməkdir. Qoy həyatınızda həmişə günəş olsun. Nazənin Zaman, Rüfət Vaqifoğlu, Gəncə.